Salam əziz valideynlər, bugün biz sizinlə kompüter haqqında danışacağıq. Daha doğrusu elektron texnologiyanın bizim həyatımıza necə təsir etdiyini və biz təhsildə bu elektron texnologiyasına necə istifadə edə bilərik, bu barədə danışacağıq. Əlbəttə ki, indi kompütersiz heç bir evi təsəvvür etmək olmur və biz gündəlik istifadə edirik, bizim həyatımızda gündəlik iştirak edir. Həmçində bizim uşaqlarımızın həyatında da. Bizim uşaqlarımız üçün kompüter texnologiya çox adi, sıradan bir vasitədir və onlar da həmin vasitəyə çox maraq göstərirlər. Biz boynumuza almalıyıq ki, indi kompütersiz biz hətta məşğələmizi keçə bilmirik. Bunun bir çox üstünlükləri var. Məsələn, uşağın vizual qavrayışı çox yaxşı inkişaf edir. Uşaq tez düşünməyi, operativ düşünməyi, tez cavab tapmağa öyrənir. Sonra uşaqlarda əl-göz koordinasiyası yaxşılaşır. Bundan əlavə uşaqlarda standart olmayan, qeyri-standart situasiyalarda düşünmə, yoxlama kimi vərdişləri formalaşır. Bu çox gözəl, bu çox yaxşıdır. Bununla yanaşı kompüter oyunları çox öyrədici olur, eyni zamanda da çox maraqlı olur və onlar uşaqları xüsusi bir nağıla çağırır və uşaqlar o nağılda özünü real həyatda kimi hiss edir və çox inanır o nağıla və o nağılda alüdə olur. Çox sevir, məşq edir, özünü sınayır, sevinir, qələbə qazanır, uduzur, bütün emosiya paletrasını yaşayır. Bu, onun gözəlliyidir. Bu, çox yaxşıdır, çox maraqlıdır və eyni zamanda da bu, onun böyük bir təhlükəsidir. Yəni, uşaqları psixoloji olaraq kompüter oyunları asılı vəziyyətə sala bilir. Və böyüklər olaraq biz bunun necə qarşısını ala bilərik və biz necə bundan istifadə etməliyik ki, kompüterin, texnologiyanın verdiyi bizə üstünlüklərdən istifadə edərək, amma zərər də görməyək. Bax, bu barədə çalışacaq, danışaq. Birinci növbədə onu demək istəyirəm ki, mütləq kompüter, texnoloji vasitələr bizim istifadə etməyimiz üçün lazım olmalıdır. Biz onlar üçün deyil. Yəni, uşaqlar erkən səhər tezdən duran kimi uşağın başını qatmaq üçün kompüter planşet vermək olmaz. Uşaq çox vərdiş alır və bütün gününü həmin o pasiv kompüterə taxılı vəziyyətdə qalır. Və bunun üçün biz uşaqlarla əvvəlcədən danışmalıyıq və uşaqlar vərdiş etməlidir ki, kompüteri qısa müddətdə istifadə edə bilər. Və siz bu müddəti nəzarətdə saxlayırsınız, izləyirsiniz və onun bitməsi haqqında məlumat verirsiniz. Bu çox vacibdir və uşağınızın bu vəziyyəti qəbul etməsi sizin uğurunuz olacaqdır. Bunun üçün uşaqlarla valideynlər arasında səmimi və etibarlı bir ünsiyyət forması olmalıdır. Yəni, valideyn və uşaqlar bir-birinə etibar etməyi öyrənməlidir və bir-birinin sözünü dinləməyi öyrənməlidir. İkinci çox vacib məsələ var. Niyə kompüter təhlükəli ola bilir? Birinci dedik, çox cazibədardır, sonsuz cazibədardır və uşaqları gününü, vaxtını çox ala bilir. Bu uşaqları hərəkətsiz edir və siz bilirsiniz ki, hərəkətsiz uşaq sağlamlığına mütləq zərər verir və bu zərər nəticədə çox böyük fəsadlar ola bilir və uşaq həqiqətən həm təhsildən, həm də keyfiyyətli həyatdan qala bilir. Bunun üçün yenə biz böyüklərin üzərinə məsuliyyət düşür. Və biz təxminən 20 dəqiqədən sonra mütləq uşaq açıq havada və ya texnologiya olmayan bir ərazidə olmalıdır. Yəni, sadəcə oynamıram, yanımda qoyum telefonu və ya planşeti 5 dəqiqədən sonra götürəcəm, bu heç bir effekt vermir. Uşaq mütləq gəzməli, qan dövranı aktivləşməlidir və ondan sonra haradasa 15-20 dəqiqədən sonra təzdən kompüter oyunlarına və ya kompüterdə hansısa bir işə başlaya bilər. Bundan əlavə, kompüter oyunları, dediyimiz kimi, bəzi intellektual məsələlərdə, tapşırıqlarda bizə kömək olsa da, ümumən hər tərəfli zəkanın inkişafına mane olur, hətta ləngidir. Biz bunun da fərqində olmalıyıq. Biz bilməliyik ki, kompüter oyunları bizim vizualizasiyamızı yaxşılaşdırır. Bizim bəzi intellektual xüsusiyyətlərimizi, bacarıqlarımızı artırsa da, çox vacib olan emosional,
ixtiyari davranış, yəni iradi davranış, biz hər hansı bir qərarı verməyi, o qərarın üzərində qalmaq kimi məsələlərdə ləngidir. Biz bilirik ki, uşaqlar kompüter oyunlarında çox emosional stres yaşayırlar və bu emosional stresdən sonra biz kompüteri əlindən alsaq da belə o həmin o çılğınlığı, o agresivliyi saxlaya bilirlər və o təsirin altında qalırlar və bu uşaqların davranışını idarə edilməz edir. Bu məsələlərə çox diqqətlə fikir vermək lazımdır. Xüsusən yatmazdan əvvəl uşaqların kompüter oyunlarla oynamağına icazə vermək olmaz. Uşaqlar çox oyanıq olur, onların beyinləri çox oyanıq olur və onlar dərin yuxuya gedə bilmirlər. Bu barədə biz sizinlə bir buraxılışlarımızda danışmışdıq. Bizim uşaqların kompüterdən, texnologiyadan həm zərər alması və ya fayda görməsi bu bizim məsuliyyətimiz altındadır. Biz bunu unutmamalıyıq və biz bunu özümüz birinci növbədə rəayət etməliyik. Biz özümüzdə müşahidə etməliyik ki, bizdə alüdəçilik varmı texnologiyaya qarşı. Ondan sonra biz uşaqlarla bu barədə düzgün rejimi seçə biləcəyik. Bunu müəllimlər də unutmamalıdır və onlar da nəzərə almalıdırlar ki, kompüterlə birbaşa olan verdikləri tapşırıqlar 20 dəqiqədən çox vaxt aparmamalıdır. Əgər 20 dəqiqədən çox vaxt aparırsa, bu uşağın yorulmasına gətirir, çıxarır və bir məsələ var ki, uşaqların kompüter oyunundan yorulması, onlar onu çox da yaxşı hiss etmir və onlar yenə davamlı olaraq oynayırlar. Amma fiziki oyunda uşaqlar öz yorğunluqlarını daha yaxşı hiss edirlər və dayana bilirlər. Bax, bu məsələlər çox vacib məsələlərdir. Ona görə də biz böyüklər bunları bilməliyik və öz məşğələmizdə, öz təlimimizdə nəzərə almalıyıq. İndi isə məşğələmizə keçək. Dostlar, bugün biz riyazi biliklərimizi təkrar edəcəyik. Yadımıza salaq birinci, ona qədər biz necə sayırıq? Düzdür? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. Afərin. Biz ona qədər yazılışları da bilirik, doğru? Gəlin indi yoxlayaq. Biz necə yadımızda saxlamışıq? Baxaq. Bu bir rəqəmidir və bu da bir rəqəmidir, düzdür? Baxa, yuxarıda biz bir dörd bucaq görürük və yanında da bir dörd bucaq görürük, düzdür? İndi gəlin birlikdə sayaq. Bir, iki. Biz burada, bəli, iki rəqəmini yazacaq. Necə yazılır iki rəqəmi? Yadımıza salaq. İki rəqəmini yazaq. Aferin. İndi isə aşağı baxaq. Görürük, bir dairə var və bir dairənin yanında 3 dairə var. Gəlin birlikdə baxaq, nə qədər dairə alınacaq bizdə. 1, 2, 3, 4. Yadınızdadır mı 4-ü necə yazırdıq? Aferin uşaqlar. Uşaqlar, biz artıq bir rəqəmini yadımıza saldıq, iki rəqəmini yazdıq, üç rəqəmini təzdən xatırladıq və dörd rəqəmini yazdıq. Dörd rəqəmindən sonra hansı rəqəm gəlir? Bəli, 5. Baxaq, burada 2-3 bucaq var, bu iki rəqəmidir və burada isə 3-3 bucaq var, düzdür? Birlikdə baxaq görək neçə 3 bucaq olacaq? 1-2-3-4, bəli, 5. 5 rəqəmini yadımıza salaq. Afərin uşaqlar. Gəlin aşağı baxaq. Biz burada 1, 2, 3, 4, 5 düz bucaq görürük. Baxaq. Burada 4 var, burada 1 var və onlar birlikdə 5 düz bucaq edir. Yazaq. Afərin uşaqlar. Uşaqlar, yadınızda biz sağ, sol tərəfləri də keçmişdik. Biz bilirik sağ tərəfimiz hardadır və biz bilirik sol tərəfimiz hardadır. Amma bu tapşırıq daha gəlizdir. Baxın, bu qurbağadır. Onun bizim kimi sağ və sol tərəfləri var. Amma o sağ əlini qarışdırıb sol əli ilə birlikdə. Və biz sağ əli tapıb
rəngləməliyik. Necə biləcəyik sağ əl hansıdır? Mən arxaya dönürəm, əlimi sizə göstərirəm və əl hansı formadadırsa, yəni mənim baş barmağım hansı tərəfdədirsə, çiçələ barmağım hansı tərəfdə qalır, demək o sağdır. Baxın, mən döndüm. Baxın, bu sağdır mı? Mənim baş barmağım sola baxmalıdır. Baxır mı? Yox. Demək, bu soldur. Baxın. Mən isə sağ əli axtarıram və sağ əli görəkdə rəngləyəcəm. Baxaq. Yaxşı. Bəlkə bu sağ əldir. Razısız? Gəlin yoxlayaq. Afərin. Haqlısınız. Bu sağ əldir. Onu rəngləyə bilərik. Dostlar, baxaq görək sonra harada sağ əl var. Baxaq. Seçirəm mən bu əli. Mən düz tapdım. Bu sağ əldir. Baxın, baş barmağımla çiçələ barmağım üst-üstə düşür. Seçin, indi hansı əlimizi rəngləyək? Hansıdır bizim sağ əl? Gəlin, seçək bunu. Baxaq. Bu mənim sağ əlimdir. Dönürəm. Ah, mənim baş barmağım tamam başqa tərəfə baxır. Demək, bu sağ əl deyil. Çox təəssüf, biz rəngləyə bilməyəcəyik. Yaxşı. Buna baxaq. Sağ əlim. Tam dəqiq. Bu bizim sağ əldir. Biz onu rəngləyəcəyik. Harada bir də sağ əl var sizcə? Məncə qaldı bizdə 2 əl, 3 əl. Baxaq. Biz bu ələ baxmamışıq. Yox, hə? Çiçələ barmağın, baş barmağın yerində oturub. O səhvdir demək. Buna baxaq. Bu doğrudur. Baş barmağım ilə şəkildəki baş barmaq eyni yerdədir. Demək, mən bu barmağı rəngləyəcəm. Afərin uşaqlar. Dostlar, baxaq görək neçə dənə burada sağ əl var. 1, 2, 3, 4. 4 sağ əl var. Afərin. Qalanları isə biz öyrəndik ki, sol əldir. İndi isə uşaqlar diqqətli olun. Biz baxırıq bu qaradamlarına və bir qaradamın tayı vardır. O eynən həmin qaradam kimidir. Bax, bu qaradamın tayı var. Gəlin baxaq görək. Eyni geyinən, eyni əşyaları əlində tutan ikinci qaradamı hansıdır? Baxaq, mən fikirləşirəm bu. Baxıram, başında vedrə var. Burada yoxdur vedrə, burada papaqdır. Və xizək sürür. Yox, bizim qaradamımızın xizəyi yoxdur. Yox, bağışla, sən bizim qaradamın tayı deyilsən. Yaxşı. Bəlkə bu, yox, bu da xizək sürür. Artıq olmaz, həm də başında papağı var. Siz diqqətlə baxın və mənə deyin, bunlardan hansı qaradamın tayıdır? Dostlar, mən tapdım. Mən artıq bildim. Baxın. Bax, bu bizim qaradamın tayıdır. Necə bildim? Diqqətlə baxdım, onda bildim. Baxın, qaradamın başında vedrə var. Bizim qaradamımız kimi. Sonra nə var? Əllərinə baxaq. Hədiyyə və şam ağacı var. Bizim qaradamımız kimi.
Bizim qaradamın xizəyi yoxdur. Bu qaradamın da xizəyi yoxdur. Bizim qaradamın şərfi var göy rəngdə. Bu qaradamın da şərfi var göy rəngdə. Bizim qaradamın 1, 2, 3, 4, 5, 5 düyməsi var. Bəs bu qaradamın 1, 2, 3, 4, 5. Bu bizim qaradamın tayıdır. Aferin uşaqlar. Biz qaradamımızı yalnız qoymadıq. O indi əylənə bilər öz tayı ilə, oynaya bilər öz tayı ilə. Aferin uşaqlar. Biz riyazi biliklərimizi təkrar etdik. Və biz indi gedib oynaya bilərik və ya oyunumuzu davam etdirə bilərik. Amma biz unutmuruq. Əgər biz çölə çıxıb oynayacaqsa və nəqliyyatdan istifadə edəcəksə, maskadan istifadə edəcəyik, doğru, və əlimizi mütləq tez-tez yuyacaq. Sağ olun.